Ermənistan ordusunun baş qərargah rəisinin keçmiş muavini general leytenant Tiran Xaçatryan o vaxtki baş qərargah rəisi Edward Asryanın Azərbaycan silahlı qüvvələrinin bir sıra ərazilərdə mühasirəyə alındığı və zaman keçdikcə kommunikasiyaları kəsildiyi üçün geri çəkiləcəyi barədə vaxtı ilə dediyi bəyanatı şərh eləyib. RTV xəbər verir ki, bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Xaçatryanın sözlərinə görə Azərbaycan ordusu heç yerə getməyib, əksinə o ancaq öz mövqelərini möhkəmləndirir. Mühəndis konstruksiyaları ucaldır, taktiki mövqelərini təkmilləşdirir, ərazini müşahidə edir. Tiran Xaçatryan bu barədə Azərbaycan silahlı qüvvələrinin Cermuk istiqamətində möhkəmlənməsi ilə bağlı danışarkən deyib. O qeyd eləyib ki, keçmiş baş qərargah rəisi Edward Asryan məsələni düzgün şərh eləmir. Azərbaycan ordusunun geri çəkilməsi ilə bağlı məlumatlar yalandır, əksinə onlar öz mövqelərini möhkəmləndirirlər deyə Xaçatryan bildirib.